Kürdəmirdə normadan artıq yağan yağış səbəbindən evlərin həyətini su basıb. Sakinlər evlərindən çıxmağa çətinlik çəkirlər. Əsasən rayonun Heydərəliyev Bakı prospektlərində, eləcə də Şəhriyar Xanlar Səfərəliyev küçələrinə dolan yağış suları təsərrüfatlara, evlərə xeyli ziyan vurub. Ev suyun içindədir, o bir aya yaxındır. Padvallar dolub, 40-50 santalığında su qalxıb, uşaq məktəbə gedə bilmir. Çox evlərin altı suyla dolub. Kanalizasiya sistemi ümumiyyətlə yoxdur. Hazırda aidiyyatı qurumlar küçələrdə yığılıb qalan suların çəkilməsi üçün iş aparır. Rayonun texnikaları səfərbər olunub, hələ suların aradan qaldırılması ilə əlaqədar tədbirlər görülür. Yəqin ki, günün sonuna kimi aradan qaldırılacaqdır. Son günlər müşahidə olunan yağıntılı hava şəraiti Ağdamda da fəsadlara səbəb olub. Qarqar çayının məcrasının dəyişməsi rayonun iki kəndinin ərazisinin su altında qalması ilə nəticələnib. Yeni əkilmiş pambıq sahələridir, təzə əkilmiş yonca sahəsi, soğan sahələri suyun içindədir hamısı. Bizdən aşağı kətlərdəki evlər suyun içindədir. Mənbəyini Laçın dağlarından götürən Qarqar çayının Ağdamdan keçən hissəsində daşqınlar yaradıb. Nə qədər pambıq sahəmiz var, hamısı sel apardı. Sel gəlibdi, emmi basıbdı. Təsərrüfatlar arası su ötürücü boruların sıradan çıxması da əkin sahələri ilə kəndləri birləşdirən yolları keçirməz edib. Çay macərasına çıxdığına görə texnikaları gətirmiş bura hamısını. Yəni gücləndirilmiş iş rejimində çalışırıq. Texnikalarımız hamısı bura cəlb olunub ki, o çayın qarşısını alaq. Emin Babayev, Diana Cəlaliyev, Vahid Fəxri, Space Xəbər, Ağdam, Kürdəmir.